Milli Hidrometeorologiya Xidməti noyabrın 21-nə gözlənilən hava ilə bağlı əhaliyə xəbərdarlıq edir. Hidrometeoroloji Proqnozlar Bürosunun direktoru Gülşad Məmmədovanın sözlərinə görə sabah Bakıda və Abşeron yarımadasında ara bir yağış yağacağı, yarımadanın bəzi yerlərində leysan xarakterli olacağı gözlənilir. Güclənən şimal-qərb küləyi gündüz bir qədər mülayimləşəcək. Havanın temperaturu gecə 9-11, gündüz 11-13 dərəcə isti, atmosfer təzyiqi isə 759 mm civə sütunu təşkil edəcək. Naxçıvanda da gündüz və axşam saatlarında ara bir yağış yağacağı ehtimalı var. Havanın temperaturu 10-14 dərəcə olacaq. Azərbaycanın bəzi rayonlarında, xüsusən də şimal və qərb rayonlarında yağış yağacağı, ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı, dağlıq ərazilərdə isə qar yağacağı bildirilir. Gecə və səhər bəzi rayonlarda duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə güclənəcək. Havanın temperaturu gecə 5-10, gündüz 11-16 dərəcə isti olacaq. Ekologiya və Təbii Sərvətlər Nazirliyi qeyri-sabit hava şəraitində vətəndaşları təhlükəsizlik qaydalarına əməl etməyə çağırır. Biz isə istənilən hava şəraitində hər birinizə xoş əhval-ruhiyyə arzu edirik.